Bəlkə 4 il əvvəlki verilişdə bu sözlərə başlasaydım, başıma bu işlər gəlməzdi. Həmid Həmidovun danışaq verilişinin yeni buraxılışında bu dəfə də əməkdar artist Bəhram Bağırzadə qonaq olub. O son zamanlar onun əleyhinə aparılan müzakirələrdən və təhqirlərdən danışıb. Mən həmişə Allaha təvəkkül edib yaşamışam. 2 il əvvəl məni böyük bir bəladan ölümdən xilas edib, yenidən bu həyata günahlar dünyasına qaytardı. Ondan sonra heç nədən qorxmuram. Narahatçılığım bir ondadır ki, mən ölüb gedəcəyəm, gələcək nəslə övladlarımıza görə narahatam. Uşaqların gələcəkdə ailə quracaqları insanlar kim olacaq? Mən istəmirəm övladlarım xarici ölkəyə köçüb yaşasın. İstəməzdim. Mən istəyirəm bu məmləkətdə yaşasınlar. O cəmiyyətdəki gələcəyin terrorçuları, vandalları var, ona görə qorxuram. Biz bunların tərbiyəsi ilə məşğul olmasaq, böyük faciələr yaşaya bilərik. Mən bir mədəniyyət işçisi kimi deyirəm ki, mədəniyyətdə deqradasiya gedir. Mən elə bil həyatımda qəribə təsadüfdür. 5 ildən bir qalmaqala düşürəm. Pandemiyada da komaya düşəndə qalmaqal yaşandı. Mənim də alnıma belə yazılıb. Allah mənə güc verir, imtihanı çəkir. Mən heç vaxt təslim olmayacağım. Məni sosial şəbəkələrdə söyənlərə gündə 17 dəfə dua edirəm. Mən Don Kixotluq edirəm. Bugün bunu etməsəydim, heç kim deməyəcəkdi. Hamı görür, amma susurlar.